Var arkada biri de var. Tek üstüne. Tek üstüne. Ordumuz kamikaze dronlarını idarə edərək düşmənin məhv etməsi görüntüləri yayımlanıb. Görüntüləri sizə təqdim edirik. Əvvəlcədən gözür. Oy be, gedib lan. Nə o, biri var. Tək üstünə deyil. Var arxada biri də var. Tək üstünə. Tək üstünə. Tək. Ya Allah. Tək üstünə. Dəydi. Baxın ha. Dəydi. Qəşək. Qəşək.